Azərbaycanın dövlət büdcəsini iki dəfəyə vurun, alınan məbləğ hər il ölkədən uğurlanan və büdcədən yan keçirilən pullardır. Ən azı bu qədərdir. Bunları isə tutub büdcəyə tərəf sürütləmək olmur. Niyəsini məndən deyil, Vergilər Naziri Mikayıl Cabbarovdan soruşun. Mikayıl Cabbarov indi klassik reket və ya əl-qaidə cihadçısı statusunda təcəlla etsə də, büdcəni doldura bilməz. Niyəsi də aydındır. O adamlar ki, uğurluyurlar və ya vergi vermirlər, həmin uğurluğun qarşısını almaq və ya onların gəlirlərini vergiyə cəlb etmək Mikayıl müəllimin başı üçün deyil. Yerdə qalır çobançılıq. Məşhur bir lətifə var. Əzrail gəlir, girir xanın evinə, görür ki, xan oturub iki oğluyla, bir də qapının ağzında nökər dayanıb əmrə müntəzir. Deyir ki, bu evdən iki nəfərin canını götürüb aparmalıyam. Hamı baxır nökərin üzünə, nökər də deyir ki, yaxşı, biri mən. İndi Mikayıl müəllim həmin o Əzrail cildində zühur edir demirəm, amma vergini Əzrail obrazı ilə tutuşdursaz, gerçəyə uyğun şəkil alır. Azərbaycanı Paşa Holding idarə edir. Ölkənin maliyyə resursları üzərində bu holdingin şəriksiz nəzarəti var. Bir də nəzarətdən kənar və ya nəzarət iddiasında olmayan xırda para sahibkarlar. Məsələn, onlardan biri də olsun Vergilər Nazirliyinin müfəttişlərini döydürüb, sonra da özü prezident aparatında döyülərək canını qutaran deputat İqbal Məmmədov. Belələrinin hamısının əlində nə var, tutub alsan büdcəni bir il doldurmaq olar, amma o biri il gərək büdcə adında təkinə yerli dibli olmaya. Paşa Holdingi isə vergi vermir, daha doğrusu verməli olduğu verginin 15-20% verir, o da ən yaxşı halda.